olasın ey cemaat. Belə olub bu rəvayət. Sanmayın ki yalandı, həqiqi deyil olandı. Kasıbçılıq insanın dəyişdirir dövranın. Düşəndən bu qəm aha, dərisə getmədim daha. 14 fevral gəlirdi, sevdiyi yox bilirdi. Getdi girdi həyatına, düşdü maddi marağına. Çəkdi elə əziyyəti, gördü belə əziyyəti. Tamam həmin tamamdı, hamam həmin hamamdı. Köhnə hamam köhnə tas, eləmir bu cür bu yaz. Oğlan düşdü əziyyətə, durub getdi Rusiyata. Yenə getdi bu Rusiyata, dər ki mürəvvəyə gedirdi burada çirir. Gedirsə Rusiyata, onda qayıtması qeyri-mümkündür da. Təbii ki, hər bir rəvayətdə oğlan Rusiyata gedməlidir. Qayıdanda ya sevgilisi başqasının ailə qurmalıdır, ya da oğlan Rusiyata dönməlidir. Onun məmmalıdır ki, onda gəlib qayıtmayacaq ha. Qayıtmayacaq, 14 fevral yürə qayıtmayacaq, nənəsi rəhmət yedib orada, o söhbət. Nənəsi rəhmətə getdikdən sonra onlar gələb... Bəlkə 15 fevral qayda. Bəlkə 15 fevralda sən demiş ki, qayda